Dostlar, hamınızı salamlayıram. Elvin Mirzəli kanalında hoş gördük hamınızı. Bazar günündə maşallah süper hava var. Gözəl gündü. Yenə təsərrüfatımızın başındayıq. Dostlar, bugün başlıqdan da məlum olduğu kimi istəyirdim cücələrin inkişafını necə sürətləndirə bilərik? Bu haqda danışaq, bu mövzuda danışmışıq müəyyən məsələlərdə, amma bu dəfə yemlərindən, protein və qatqılarından danışmayacaq. Bu dəfə sırf, belə deyək, əsas bizə lazım olan nüanslar, yəni fiziki cəhətdən, şərait cəhətdən, cücələrə hansı şərait təmin olunmalıdır ki, onların inkişafı sürətli geçsin, bu haqda danışacaq. Çünki verəcəyimiz qatqılar, yemlər nə qədər güclü, qüvvətli olursa olsun, bu deyəcəyimiz məqamlar, yəni nüanslar olmazsa, yəni nə edirsiniz eləyin, cücənizin inkişafı istədiyiniz qədər gedməyəcək, bu məlum məsələdir. Ona görə istəyirdim əsas bu haqda danışaq bugün, üzr istəyirəm. Amma videoya keçməmişdən əvvəl bir məlumatımız, elanımız var idi. İstəyirəm bu elanı bir yerdə izləyək. Qardaşlar xahiş eləmişdilər yerləşdirək elanı. Elandan sonra inşallah yenə mövzumuza davam eləyəcək. Qara zirə yağı qədim zamanlardan bəri insanlar tərəfindən bir çox xəstəliklərin müalicəsində istifadə olunur. Həmçinin bu yağ immuniteti gücləndirir və orqanizmin işini stabilləşdirir. Bu yağı həm böyüklər, həm də uşaqlar profilaktik məqsədlə il boyu istifadə edə bilərlər. Əlfət şirkəti Efiopiyada birinci soyuq sıxımla əldə edilmiş 100% təbii qara zirə yağlarını sizə təqdim edir. Bəli dostlar, mövzumuza geri qayıdırıq sizlərlə. Bu arada bizim ayağı tutulmuş qəhrəmanlarımızdan digəri. İnşallah müalicə müddətini keçir, görək necə olacaq. Bu da bizim pomponumuz, ayağı tutulmuşdu, yadınıza gəlirsə. Yenə də hələ fəsadları var, amma şükür Allaha düzəlir. Belə dostlar, demək mövzumuza geri qayıdırıq. Cücələrimizin inkişafını necə sürətləndirə bilərik? Dostlar, dediyim kimi, yem qatqı maddələrindən, dərmanlardan, və danışdığımız kimi qreçka, bulqur, nə bilim, düyü və bu kimi məhsullardan daha önəmli bizim üçün olan cücələrimizin inkişafında onların yer məsələsidir. İlk öncə, əzizlərim, çünki siz inkişaf sürəcində lazımı yeri onlar üçün təmin eləməsəniz, nə edirsiniz edin, cücələrinizin inkişafı lazımı səviyyədə heç zaman getməyəcək. Bunu mütləq bilmək lazımdır. Necə ki, toyuq, belə deyək, hind kərkən toyuqların kvadrata görə toyuqları sayını nəzərə alırıq, eləcə də cücələrimizi, bruderlərimizi, yəni cücələr üçün bruderlərimizi düzəldərkən mütləq bunu nəzərə almaq lazımdır. Mən məsələn, bir kvadratlıq yerdə, bir kvadratlıq belə deyə bruderimizdə, kvadrat yarımdır, əslində bir kvadrat deyil, kvadrat yarımdır. İlk həftə 50 cücə saxlayıram. Növbəti həftələr keçdikcə onu yavaş-yavaş endirməyə çalışıram. Yəni, 2 dəfəyə bölürəm, hər dəfə yarı-yarı, bir ayına qədər cücələri yarı-yarı azaltmağa çalışıram. Ona görə də əzizlərim, ilk növbədə cücələrin inkişafında fikir verməniz gərəkən nüans, məsələ onların yer məsələsidir ki, onlara darlıq olmamalıdır, cücələr rahat olmalıdırlar, qaçmalıdırlar, aktiv olmalıdırlar, eşələnməlidirlər. Yerləri sıx olmamalıdır ki, bir-birlərini didməsinlər və lazımı inkişaf səviyyəsinə gələ bilsinlər. Bu birinci məsələdir. Digər məsələ, ikinci bir məsələ var ki, bu da bizə lazım olan məsələlərdən biridir. Bunu açığı ən çox
heyratı saxlayan, döyüş xoruzları belə deyək saxlayan insanlar bilirlər, bu taktikadan istifadə edirlər və bu tipli taktikalara uyğun olaraq, məsələn, bəlkə Serama, səhv eləmirəmsə, Serama cinsi karlik xoruzlar var ki, bəlkə görmüsünüz, əskərə oxşuyur, belə dik durur, sinəsi dik, ayaq üstə durur, sanki əskərdir, elə cins heyvanlar var. Onların yetişdirilməsində də ona bənzər, yəni onların qamətinin dik olması üçün, boylarının dik olması üçün istifadə olunan bir taktikadır ki, eyni ilə heyratlarda istifadə olunur. Bu nədir dostlar? Bildiyiniz kimi cücələrin belə deyək ilk həftəsində biz atlarına belə deyək kağız və ya qəzetdə belə deyək salırıq. Yemi yerə tökürük ki, onlar rahatlıqla tapa bilsinlər. Onlara əziyyət olmasın, belə deyək, rahatlıqla yemi tapıb qidalana bilsinlər. Amma ikinci həftədən başlayaraq ki, artıq canlanıblar, artıq qidanı özləri axtarıb tapırlar, tullanırlar. Artıq ikinci həftədən dostlar onların yem qablarını və su qablarını qaldırmaq lazımdır. Bunu ola bilər, əgər standart yem qabları istifadə edirsə, altlarına kiçik bir taxta qoyaraq qaldıra bilərsiniz və ya bu taktikadan istifadə edənlərin ən çox istifadə elədiyi asma qablardır ki, yəni bruderlərində düzəldiblər və hər həftə və iki həftədə bir yem qablarını asma şəklində ged-gedə yuxarıya qaldırırlar. Bu da əzizlərim nə kömək eləyir? Cücələrin boylanmasına, yemi yuxarıdan yeməsinə, qamətlərinin düz olmasına belə deyək, birbaşa təsir eləyən amildir. Düzdür, hərçənd biz deyirik ki, kalsi qlukanat vermək lazımdır brahmalar üçün, inkişaf eləməsi üçün cücələrin onlara qırıçqa vermək lazımdır, bulqur vermək lazımdır, müxtəlif tərəvəzlər, bundan əlavə kartoşka püresi vermək lazımdır, canım sizə desin, dərmanlardan hidroprotein və ya digər vitaminli proteinli yemlər verilsin. Bunlar hamısı özlüyündə bəli, boy artımına kömək eləyir. Amma bizim sadaladığımız bu iki nüans yerində olmazsa, sizə lazım olan effekti ala bilməyəcəksiniz. Yəni, ala bilməyəcəksiniz dediyimizdə sözsüz ki, hardasa bir qopuqluq olacaq və daha effektiv bir məhsul, belə deyək, heyvan ala bilməyəcəksiniz. Ən çox damazlıq üçün istifadə olunan heyvanlarda bu iki taktikadan istifadə eləyirlər, əzizlərim. Çünki satış üçün yetişdirilən cücələrə bu qədər əziyyət çəkilmir, onlara xüsusi yer ayrılmır. Demək olar ki, cücələr topa şəklində bir yerdə yetişdirilir ki, zaten onsuz da satışa gedəcək. Amma damazlıq yetişdirən insanlar ki, siz məhsulu alanda onun ata-anasına baxırsınız, onlar damazlıqları bu cür saxlayırlar. Geniş yerlərdə çox az sayda heyvan saxlayırlar yerlərinin. Kiçik olmaması üçün, yetərincə böyük olması üçün və dediyim kimi bu yem qablarını mütəmadi olaraq qaldırmaqla onların boy artımının və qamətinin düzəlməsinə fikir verirlər. Yəni, bunu mütləq edirlər. Ona görə, əzizlərim, bu iki nüansı mütləq istədim sizinlə bölüşüm. Çünki mən də effektini görmüşəm və effektini görən insanlar da bunu təsdiqləyiblər. Yəqin ki, aranızda bu üsuldan istifadə eləyənləriniz var. Böyük ehtimal ki, bəzilərinizə də deyəcək ki, biz bunu bilirdik. Bilirdisə çox əla, bildiyimiz şeyləri inşallah paylaşağın, bölüşəyin, bir-birimizə faydalı olağın. Bu qədər dostlar, istəyirdim bu məlumatı sizi ilə bölüşək. Bu da bizim Karisim və pomponumuz, Kürt düşüb maşallah, inşallah görə xeyirli, bərəkətli olar. Belə əzizlərim, siz də inşallah başqa bir taktikalar bilirsinizsə bu üzrə və elinə yöntəmlər, türklər demişkən, bilirsinizsə mütləq komentdə bildirin, bizimlə paylaşın. İnşallah biz də bundan hamımız faydalanaq.
Özünüzdən müğayət olun. Növbəti videolarda inşallah görüşərik. Sağ olun, salamat qalın.